Səhər saatlarında Bakıdan Füzuliyə yola düşən daha 92 sakin doğma torpaqlarına qovuşdu. Füzuliyə çatan ailələr qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyinin əməkdaşları tərəfindən qarşılandılar. Daha sonra 24 ailə böyük sevinclə mənzillərdən açarlarına təhvil aldılar. Bununla da Füzuli şəhərində 119 ailə olmaqla 441 nəfərin daimi məskunlaşması təmin edilib. Qarşıdakı günlərdə Füzuli şəhərinə ailələrin köçürülməsi davam edəcək.